Salam, değerli izleyicilerim. Sizi Hindistan sayarı bir mənzildən salamlayıram. Elbette Bob üçün olsun. Da burada seçilir üçün o. 40 kvadratlı bir mənzildir. 56 kvadrat. Balaca bir mənzildir. Təzə təmirdən çıxıb. Yaşayış da olmuyor. Göz oxşayan təmir. Bahalı materiallar. Dizaynları yaxşı işləyir mənzildə. Yerləşir inqilabda. İnqilabla azadların kəsişməsində. Yeri qəşəngdir. Bina təzə binadır. Pilot layihəli binadır. Mənzil də təzədir. 125.500 manata dedi sahibi. Elə dedi. 125.500 elə dedi. Neçə? Bir dəqiqə. Bəkdirəm, utanma. 9.500 haradasınız? 129.500 manat qiymətidir. Mənzilin qoyulun da saxı qoyulsun orada. Gələndə qoyulun kəsərsiniz. 129 manata götürərsiniz, alarsınız inşallah. Almaq istəsəsiniz. Burada balkonu var, balkonda kombisi, qaz sayğacı var. Görünüşü əladır, görünüşü gələndə göstərəcəm sizə. Keçək yataq otağına baxaq. Belə yataq otağına gedəlim. Maralı təmin edirlər evi. Aboylar, paraket, qapılar, lüstrolar. Tavan işləməsinə baxın, dartma tavan, orada da xırda-xırda işıqlar qoyublar, pərdəsi də hazırdır. Mebillər bizə alın, məsəl üçün, köçünü yaşayın, o cür hazır bir evdir. Qazlı binadır, tam yaşayış var binada, qıpça da elə bugün sabah deyirlər, indi dedik bir ay verəcəklər, amma mən dəqiq vaxt deyə bilərəm sizə. Bilmem, belki bir ay 10 gün oldu, ama bu yaxında verir mənə de elə dedi, qonşular da elə dedi, satan da elə dedi. Keçir o hamı otağına baxaq. Maralı təmir ediblər hamama da. Rəng tonları yaxşıdır. Ara kəsimə duşa kabinası falan. Bu da mətbəxtdir giriş hissədə. Belə balaca mini mətbəx. Həmişə kommentlərdə yazırlar. Dəli yazırsınız ki bu hava hara gedir yeməyin iyisi falan. Burada aspirator qoyublar. Aspiratorun içində iyi çəkən olur axı. İndi bir var aspirator, 2 motorlu var, 1 motorlu var, 4 motorlu var. Eurohome mağazasına yaxınlaşarsınız, Əhmətlidə. Orada ucuz qiymətli yaxşı aspiratorlar var. Orada alsanız, burada pişən yemək, nə yemək olur olsun da, qorulusu olur, fərqli olur. Hamısının iyini o aspirator aparacaq. Bu da belə. Bir şey qalmadı. 129.500 manat qiymətlidir. Hoş geldiniz, zəhmət olmasa görüşərik, sağ olun.